Ermənistanın Xarici İşlər Naziri Zohrab Natsakanyan Ermənistan hərbi qüvvələrinin Dağlıq Qarabağda müharibə dövründə əhaliyə qarşı qəddar davrandığını və zorakılıq törətdiyini bilavasitə etiraf edib. Natsakanyan BBC telekanalına müsahibəsi zamanı bu barədə açıqlama verib. O, jurnalist Steven Sakurun Hard Talk çətin söhbət proqramında suallarını cavablandırıb. Suallardan biri belə olub. It seems to me it needs imagination to get out of the stalemate. Dağlıq Qarabağla bağlı yaranmış dalan vəziyyətindən çıxmaq üçün müəyyən yaradıcı təfəkkür lazımdır. Siz barışıq ruhunda son 20 ildən çox bir müddətdə Ermənistan hərbi qüvvələrinin ciddi zorakılıqlar törətdiyini etiraf etməyə hazırsınızmı? Birləşmiş Millətlər Təşkilatı, Avropa İttifaqının İnsan Hüquqları Məhkəməsi, Amnesty International da bu fikirdədir. Əgər yeni hökumətin rəhbərliyi altında dinamikanı dəyişmək istəyirsinizsə, bəli, biz keçmişdə törətdiyimiz zorakılıqlara görə məsuliyyət daşıyırıq deməyə hazırsınızmı? For serious abuses in the past. You are twisting a little bit the narrative. Natsakanyan əvvəlcə bu sualdan yayınmağa çalışıb, lakin Steven Sakur sualı növbəti dəfə səsləndirib. The only guarantor of the security. That's what I'm doing. That we work out the parameters in which you're not answering my question. I'll try one more time. The Human Rights Watch report. Sualıma cavab vermədiniz. Yenə təkrarlayıram. Human Rights-ın 1995-ci ildə geniş tərkibli bir hesabatında qeyd olunur ki, Ermənistan hərbi qüvvələri Ermənistan Respublikasının dəstəyi ilə müharibənin həmin dövründə törədilən əksər zorakılıqlara görə cavabdehlik daşıyır. 2017-ci ildə Avropa İnsan Hüquqları Məhkəməsi Ermənistanla bağlı 12 ittiham irəli sürdü. Onlardan 11-i Ermənistanın Avropa İttifaqı İnsan Hüquqları Konvensiyası pozduğunu göstərir. Sualım belədir. Siz, bəli, keçmişdə səhvlər oldu, zorakılıqlar törədildi və biz eyni zamanda Azərbaycan baş verənlərə görə təəssüf etməli və sülh arayışında olmalıyıq deməyə hazırsınızmı? Bəli, doğrudur. Bu, irəliləyiş əldə etməyin bir yoludur. Lakin biz eyni zamanda ölkənin ən böyük prioriteti olan insanların təhlükəsizliyinin təmin edilməsi yolunu da tapmalıyıq. Yəni, hərbi qüvvələrinizin keçmişdə etdiklərinə görə peşmansınız. Natsakanyan daha sonra bildirib ki, tərəflər prosesdə irəliləyiş əldə etmək üçün birlikdə konstruktiv addımlar atmalıdırlar. Müsahibənin irəliləyən dəqiqələrində sual-cavab mübahisəyə çevrilib, desə yanılmırıq. Deyirsiniz ki, sülh istəyirsiniz. O halda izah edin, nəyə görə avqust ayında başnazir Nikol Paşinyan Qarabağ qeyri-şərtsiz Ermənistana məxsusdur və nöqtə deyirdi. Bu cür ifadələrlə necə sülh istəmək olar? Nikol Paşinyan belə bir ifadə işlətməklə beynəlxalq hüquqa, BMT-nin bütün müstəqil beynəlxalq qurumların mövqeyinə qarşı çıxması sülh niyyətinə nə dərəcədə uyğundur? Bunu anlamaq mənim üçün çətindir. Dağlıq Qarabağda şübhəsiz ermənilər də yaşayır, lakin o ərazi Ermənistanın deyil. Sakur hətta Ermənistanın ən yaxın hərbi müttəfiqi Rusiyanın da Dağlıq Qarabağın Ermənistana məxsus olduğunu qəbul etmədiyini deyib. Sakur sonda Natsakanyana daram çəkilmiş incə ipin üzərindən düşəcəkləri halda ciddi xəsarət alacaqlarını və belə bir ehtimalın olduğunu deyib.